Ölkəmizdə şəhid ailələrinə münasibət dövlət tərəfindən daim diqqətdə saxlanılır. Lakin bəzi vəzifə səlahiyyətliləri şəhid ailəsinə də yuxarıdan aşağıya baxma prinsipi ilə hərəkət edirlər. Cəngəmiran kəndində şəhid ailəsinin müraciəti ilə ailənin yaşam durumu ilə tanış olduq. Gördüklərimiz bizə şok yarattı. Şəhid anası ağır xəstəlikdən yerdə uzanıb, ailəyə qayğı göstərilmir. Dövlət hesabına inşa edilən ev çökür. Daha ətraflı ailənin öz dilindən eşidək. Bu da indi onkoloji xəstədir. Kömək yoxdur, köməkli yoxdur indi. Neçə il yataq xəstədir? Başlı bir ildir yorğandadır, heç bir şey köməkli olmayıb. İdrə başına kömək gələr deyir. Xəstəyinə bağlıca basılmaq eləmişəm, heç bir xeyri yoxdur. Özümdə neçə ildir, 44 yaşım var, 5 il müharibədə olmuşum. Neçə dəfələrlə getmişəm, mənə indiyə kimi iş verilmişim. Bir iş yoxdur, iş yoxdur, yoxdur. Lənkəran şəhərində öz o qanı bizə saz bu. Özü aparmışam, 2 dəfə qan vurdurmuşam ona. Başta 200-300 manat pul çıxıb. Dedim söz çoxdur, bir söz bilmirəm, bunlar heç bir əməl olunmayacaq. Yox, yəni siz bütün problemlərinizi tam olaraq qeyd edin ki, bildirin bizə. Biz yəni bunun üçün gəlmişik sizin mənzilinizdəyik. Buyurun, nə dərdiniz var, nə sizi narahat edin? Buyurun, buyurun. İş verin ki, sabah ana olmayandan sonra heç olmazsa biz ailəsini saxlaya bilsin. Bu 80 manatdan ötürü ailə saxlamaq olur. Yoxdur, gözlük, iş yoxdur. Siz özünüz yəni pensiya alırsınız? 80 manat. Qarabağ iştirakçı kimi 5 il müharibədə olmuşam. 3 qardaş bir yerdə, biri şəhid olub. Xeyr, olmur. Bu yarım əqlət burada bir kitabxanada da şəhidin adındadır. Qaynımın adına. Orada 70 manat pul alır. Ha, o nə? Gəlimiz budur. 70 manat o alır, 80 manat da mən alırım. Eviniz nə vaxt təhvil verilib? Yəni bu format 2015-ci ildə təhvil verilib. Bir il yenə ev çöküb. Əhəmiyyət verəndə dəfələrlə müraciət eləmişəm, icra başçıya, cəlim yəlimin qabilində olmuşam, icra başçının qabilində olmuşam, dünən də orada qabildə idim. Gəldilər, baxdılar, heç nə, nəticə yoxdur. Elə bir nəticə yoxdur ki, kömək eləsinlər. Bir 200-300 dənə orada kubik getməlidir, yoxdur, vermirlər. Mənə buyurun, özü təqdim edin. Cəngərin sənə əraziz nümayəndəsi Şamxal Güliyev. Bu evə çəkilişə gəlmişiz və burada şəhid ailəsinin, şəhid anasının evidir. Bu 2015-ci ildə dövlət əmək və anası hazırlamadan tərəfindən başlayıb dikilməyə və burada ustalığı da elə bu qardaşlar özləri elə bilə ustadırlar, fəhlə özləri, bu işləri özləri aparıblar. Sadəcə evlə bağlı birinci dəfə icra hakimiyyətə qəbuldə olub və dünən də hal-hazırda ərazi edilmə şöbəsinin müdiri və tikinti şöbəsinin müdiri özləri bir yerdə biz bağış keçirdik və lazım olan köməkliyi etməyi etəsəli bu köməkliyi. İnanırıq ki, bu çəkilişdən sonra şəhid ailəsinə diqqət və qayğı göstəriləcək.